özünüzü təqdim edin. Mən Laçın rayonunun Qaraçeşdi kənd sakiniyəm. Hal-hazırda 552 nömrəli evlərdə yaşayıram. Qaşqanlar üçün tikilmiş evdə yaşayıram. Mən Laçından gəlmişəm ki, prezidentlə əlaqə yaradım. Ona görə də mən prezidentdən xahiş edirəm ki, mənim bütün xahişlərimin hamısını qəbul edib, bizə bir mühüm yol göstərsin. Xahişinizin, yəni gəlməyinizin məqsədi nədir Laçından Bakıya? Gəlməyimizin əsas məqsədi ondan ibarətdir ki, bizim icra başçımız aqil nəzərli xalqla düzgün rəftar etmir, xalqı incidir, millətpərəstlik salır. Ki sən Türksən, sən Tatsan, sən ayrı-ayrı millətpərəstlik salır. Bunun iş peşəsi odur. O aprel döyüş, bu onu göstərir ki, aprel döyüşlərində həlak olmuş xalam nəvəsi Məmmədov Ülhünün, Cəmal oğlunun adını heç bir müəssisəyə qoymur. Ona görə qoymur ki, o xalqı, Kürt xalqını ləkələmək istəyir. Ancaq Kürt xalqı da qəhrəman xalqdır. Biz aqil nəzərlinin Laçında işləməsini heç cürə imkan tapırıq ki, o xalqla rəftar eləməyi bilmir. Heç cürə xalqın rifahını yaxşılaşmağına səbəbkar olmur. Ona görə də sizdən xahiş edirik ki, aqil nəzərli haqqında lazımi tədbir görəsiniz. Məsələn, o şəhidlər üçün hər il zat verilirdi, ehsan verilirdi. Aqil nəzərli gəlir, icra başçısı gələndən sonra həmən şəhidlərə verilən iş, ehsan pulun hara xərclədiyini bilinmir. Aqil nəzərli İsmail qurbanına heyvanları yığıb, heç bir müharibə veteranına, əlillərə, ayrı-ayrı şəxslərə vermir ki, hə, bunlar ondan istifadə eləmir. Çünki o ləkə gətirir, prezidentin ünvanına ləkələrdən yağdırmaqdır onun iş peşəsi. Xalqın içində hörməti yox, heç bir işinə məşğul olmur, heç bir şeydə də imkanı yoxdur ki, xidmət eləyə. Mən prezidentdən xahiş edirəm ki, aqil nəzərli haqqında lazımi tədbir görüb, aqil nəzərlinin bu işlərini hamısını imkan yaratmasın ki, o Laçın xalqına ləkə gətirsin. Çünki Laçın xalqı qorxmaz xalqdır. Laçın xalqı bütün prezidentimizin verdiyi sərəncamların hamısını tərifləyir, hamısını bir ata kimi qəbul eləyir. Biz prezidentin həmişə nökəriyik. Əgər ki, prezidentimiz əmr eləsə, bugün biz gedib öz Laçınımızda yerləşməyə imkanımız var. Biz heç bir şeydən qorxmuruq. Xahiş edirik ki, tədbir görülsün. Bax, şey işmə, bir dənə sual verim sizə. Təbii. Sizin yəni şəhidin adını əbədiləşdirmək istəyirsiniz də? Yəni hə. O dediniz Kürtdür şəhid də, hə? Hə, Kürtdür. Hə. Sizin xalanız, yəni ailənin adından gəlmisiniz. Mən həmən şəhidin ailəsinin adından gəlmişəm ki, o şəhidin adının bir müəssisəyə qoyulmasına imkan yaratmır. Niyə yaratmır? Məsələn, məqsədi nədir ki, onu şəhidin adını bir müəssisəyə vermək böyük bir şey deyil ki? O, ona görə verilmiş ki, yəqin bu Kürdün lideridir, daha Kürd bu döyüşdə iştirak edir. Ona görə də verilmir. Bu, onun adını verilmir. Siz adını, özünüz aqil nəzərlinin qəbulun yanında olmuşsunuzmu? Aqil nəzərlinin yanında dəfələrlə olmuşam. Olmağıma baxmayaraq heç bir müsbət nəticə əldə eləməmişəm. Mən bu haqda Respublikanın aidiyyəti orqanlarına ərizə yazıb, ərizə ilə müraciət etmişəm. Həmin ərizələrin hamısı gəlir aqil nəzərlinin əlinə, o da ərizələrə baxıb bizi hələ polis ilə hədələyir, bizi tutturmaq istəyir ki, sizi tutturacağım, siz niyə yolumuzdan hazırsınız? Hə, sizə hə. Deyir. Hansı dövlət orqanlarına müraciət eləmişdiniz? Mən Azərbaycan Respublikasının prokuroruna, Maliyyə Nazirliyinə, Prezident aparatında icra nümayəndələrinə, dəfələrlə ayrı-ayrı təşkilatlara müraciət eləmişəm. Həmin müraciətlər də mənim üstümə gəlib,
amma aqil nəzərli heç bir tədbir görmür. Aqil nəzərli hərbi xidmətdə olmuyor. O bilmir ki, hərbi nədir? Niyə o hərbi xidmətdə olmuyor, olmuyor, icra başçısı seçilir. Bunun bizi maraqlandıran nədir ki, o icra başçısı seçilir. Yəni Laçın kimi rayonu, müharibə şəraiti. Laçın kimi rayonunda müharibənin qızğın yerində o müharibənin orduya getməyib, ona görə də ordunun nə olduğunu bilməyir. Ümumiyyətcə, baxış etmirəm, Laçında yəni icra başçısı, ya, Laçında hansı problemlər var? Bəlkə o problemlərdən də gəlmişkən deyəsiniz. Yəni, sizə qarşı icra başçı problemlərinizlə maraqlanırmı? Sizin görüşlər keçirirmi? Yəni, heç bir problemlə məşğul olmur, heç bir iş görmür. Ancaq bu, ancaq onun işi odur ki, kadrları dəyişə, ayrı-ayrı yerlərdən adı bilinməyən adamları gətirib işə qoyur. Rüşvət xorluğundan korrupsiya ilə məşğuldur. O korrupsiyanın tamamilə korrupsiyada fərq olub. Korrupsiyanın içindədir. Heç bir işinə məşğul olmağı yoxdur. Konkret məsələn, olaraq, hə? Məsələn, məşğulluq idarəsində çıxartdığı ayrı adam qoyur. Sonra su idarəsində, su idarəsinin 70-dən çox işçisi ola-ola gedib Ağcabədidən ayrı adam gətirib su idarəsinə qoyur. Onun iş peşəsi budur. Ayrı ara seçkilik qoyur. Heç bir işinə məşğul olmur. Ancaq iş peşəsi ara seçkilik qoymaqdır. Sizin yaşadığınız yer Taxta Körpü ərazisidir. Mənim yaşadığım yer Taxta Körpüdür. 500. Orada hansı problemlər var? Yəni gəlir mi icra başçısı? Orada olan problemlərin heç birini həll eləmir. Məsələn, evlər tikilib palçıqda, yağanda palçığın içindən hərəkət eləmək mümkün deyil. İmkan yoxdur. Naxantara çalışırsan, heç bir iş görmür, heç əhali ilə maraqlanmır. Gələn su da, gələn suyu da düzəməli cəmaatə vermək istəyir. Yəni, kommunal qazınız, ışığınız, bu sistemləri üçünsə normaldır mı Taxta Körpü? Kommunal qaz var, var, o yaxşıdır, kommunal qazımız var. Hə, işıq necədir bəs? İşıq da yanır, işıq var, işıq da var. Amma yollarınız, yəni... Yollarımız çox pis, bərbat vəziyyətdədir. Heç evdən şölə çıxmağa imkan olmur, yağanda evdən şölə çıxmağa imkanımız olmur. Ümumiyyətcə, aqil nəzərli görüşlər keçirirmi, gəlirmi, maraqlanırmı? Aqil nəzərli görüş keçirmək əvəzinə ancaq o ancaq əhalini şantaj eləməklə məşğuldur. Nə kimi şantajlar edir, məsələn? O halini elə şantaj eləyir ki, içəri gedəndə cəmatı qəbul eləmir, şölə çıxardır, imkan vermir ki, əhali öz dərdini deyə. Buradan prezidentə nə demək istəyərsiniz? Yəni, mən prezidentə onu demək istəyirəm ki, özdə xahiş eləyirəm ki, aqil nəzərli haqqında lazımı tədbir görsün, bizi onun əsarətindən qutarsın. Oldu, çox sağ ol.